53. Yağış hələ kəsməmişdi. Küçəyə çıxıb avtobusa mindilər. Oskar Landim avtobusa minən sərnişinlərin hamısını görə bilmək üçün lap axırıncı oturacaqda əyləşdi. Nə əcəb mənə kömək etmək qərarına gəldiniz, professor. Simon da ətrafa göz gəzdirəndən sonra həmsöhbətinə tərəf çevrildi. Axı bunu etməyə də bilərdiniz. Əgər mənim adımı Gert Pojel veribsə, demək sizə etibar edə bilərəm. Sonra professor ona hara getdiklərini izah etdi. Sizi başqa bir muzeyə, Füsunkarlıq və Zorakılıq adlı sərgiyə aparıram. Orada nasistlərin Hitler Almaniyasında kütləni necə fanatikləşdirdiyini, kilsədəki sitayişə bənzəyən konfranslarda cəmaatın beynini necə yuyub kölə halına saldıqlarını görəcəksiniz. Bu sərgidə insanların kiməsə və nəyəsə valeh olmaqlarının mexanizmi açıqlanır. Muzeyin yaxınlığında avtobusdan düşdülər. Simon nasist partiyası tərəfdarlarının təşkil etdiyi nümayişlərin keçirildiyi 380 hektar sahəsi olan tarixi meydanı gözdən keçirdi. İndi o vaxtki meydandan əsər əlamət qalmamışdı. Hər tərəfdə yaşayış binaları tikilən meydandan ancaq tribuna qalmışdı ki, onu da konsert sahəsinə çevirmişdilər. Qabağa baxın, Landerin səsi onu fikirdən ayırdı. Simona elə gəldi ki, kimsə onlara hücum etmək istəyir. Özünü müdafiə instinkti ilə dayandırıb qarşısına nəzər salanda başa düşdü ki, professor ona sadəcə olaraq meydanı göstərir. Təyyarə kimi idarə olunan hava şarları buradan havaya qalxırdı. Lander turist bələdçisi kimi əlini qabağa uzatdı. Nasist partiyasının bir həftə davam edən illik konfransında bura 1 milyondan artıq adam toplaşırmış. Romadakı Kolizeyə oxşayan memarlıq elə tərtib olunmuşdu ki, meydana yığılışanların hamısı tribunadan onlara müraciət edən Hitleri görə bilsin. İkisi də tamamilə islanmış vəziyyətdə tarixi sənədlər mərkəzinin binasına daxil oldu. Simon girişin yanında divara vurulmuş lövhəyə baxdı. Mərkəz 2001-ci ildə fəaliyyətə başlamışdı. Tarixin dəhşətlərini qəbul etmək üçün xeyli vaxt lazım olur, deyə həmsöhbətinə baxmadan Rişkand ilə gülümsədi. Halbuki o dəhşətdən yayınmaq daha asan olardı. Asan? Sadəcə edilən xəbərdarlıqlara qulaq asmaq lazımdır. Hələ 1929-cu ildə 12 pi bütün dünya car çəkmişdi ki, bu işlərin nəticəsi yaxşı olmayacaq. O bu boyda Almaniyada heç kimin Hitlerin Mənim Mübarizəm kitabını oxumağından heyrətə gəlmişdi. Axı o kitabı oxuyanda adamın başının tükləri biz-biz olurdu, deyə gələcək Roma papasına inana bilmirdi ki, kimsə insanları, millətləri, dinləri bir-birinə qarşı qoyan, bir millətin başqa millətdən üstün olduğunu, hansısa millətin başqasından aşağı səviyyədə olduğunu iddia edən o dəhşətli kitabdakı elbisanə ideyaları qəbul edib onları dəstəkləyə bilər. Onun Mənim Mübarizəm kitabı haqqında dediklərini Qurana aid eləmək olar? Elmi və düşüncəli adamlar bu barədə bizə çoxdan xəbərdarlıq ediblər. Kim? Andre Malraux 1956-cı ildə Time Magazine jurnalında çap etdirdiyi məqalədə qeyd etmişdi ki, artıq zorakılıq, tiranlıq və qəddarlıq daşıyıcısı olan İslamın qarşısını kəsmək gecdir. Müəllif onu da əlavə etmişdi ki, Qərb ölkələri bu dinin necə təhlükəli olduğunu hələ də başa düşmür. Lakin başa düşəndə artıq gec olacaq. Bundan başqa Claude Lévi-Strauss 1955-ci ildə nəşr etdiyi Tristes Tropicus, Kədərli Tropika adlı kitabında öz dinlərindən, öz mədəniyyətlərindən, öz adət-ənənələrindən başqa heç bir dini, heç bir mədəniyyəti qəbul etməyən müsəlmanları ifşa edir və bizə çatdırmağa çalışır ki, İslam özündən əvvəl mövcud olan bütün din və mədəniyyətləri məhv etməyi məsləhət bilir. Carl Gustav Jung 1936-cı ildə elan etmişdi ki, Hitler İslama ən sadiq olan adamdır.
O da İslamda olduğu kimi döyüşdə ölənlərin ruhunu Tanrılar səltənətinə gedəcəyini vəd edir. O da İslamda olduğu kimi qılıncın gücünü və özünü qurban verməyi təbliğ edir. O da İslamda olduğu kimi Yahudiləri yer üzündən silmək istəyir. Ancaq İslam Buddizmə qarşı çıxmır. Özü də müsəlmanlar da mənəviyyatı təbliğ edən cəryan var. Məsələn, Sufizm İslamın adil və mərhəmətli bir din olduğunu, Sufizmin qətiyyən Vəhabizmə dəxli yoxdur. Landir onun sözünü kəsdi. Mən bayaqdan sizə elə onu izah etmək istəyirəm. O din ki, siyasətə, hakimiyyətə, başqa ölkələrin torpaqlarını zəbt etməyə xidmət edir, o insanlara xoşbəxtlik gətirə bilməz. Onda belə çıxır ki, Quran təhlükəli kitabdır. Problem Quranın özündə deyil, ilk ərəb xəlifələrinin ona verdikləri statusdadır. Quran göydən gəlib, Quranı Allah göndərib, özü də ərəb dilində. Çünki ərəb dili Allahın dilidir. Bəşər tarixində Qurandan mükəmməl kitab yoxdur. Quranda yazılan hər şey qanundur və sair və ilaxır. Bu statuslar müsəlmanlara başqa dinlərə sitayiş edənlərlə dost olmağa, onlarla əminamanlıq şəraitində yaşamağa imkan vermir. Həm də bu statuslardan sonra ehkamları dəyişmək mümkün deyil. Niyə? Çünki ehkamları dəyişmək Allaha qarşı çıxmaq deməkdir. O vaxt ərəb xəlifələri Quran haqqında bu əfsanələri ona görə uydurmuşdular ki, kitabın ilahi statusundan istifadə edib öz hakimiyyətlərini möhkəmləndirsinlər. Başqa ölkələrə təcavüz edib onların torpaqlarını öz ərazilərinə qatsınlar. Başqa mədəniyyətləri, başqa dinləri məhv edib onların yerinə öz mədəniyyətlərini və öz dinlərini yeritsinlər. Ona görə də əgər hər hansı bir dövlət, bir ölkə, bir millət onların dinini qəbul etmirsə, ərəb hücum edib onlara zorla öz dinini qəbul etdirirsə və Quranı əllərində bayraq edib car çəkirlər ki, onlar ancaq göydən gəlmiş bu müqəddəs kitabda yazılanları yerinə yetirirlər. Çünki Allah əmr edib ki, hamı müsəlman olmalıdır və hamı Allahın dilində, yəni ərəb dilində danışmalıdırlar. Hitler də eynilə bu siyasəti aparırdı. İslamçılarla nasistlərin siyasəti də eynidir, hədəfləri də. Mənim valideynlərim kimi problem ondadır ki, İslamçıları ələ keçirmək olmur. Onlar ya canlı bomba kimi özlərini partladıb silədikləri adamları da özləri ilə bərabər məhv edirlər, ya da cinayətlərini qəza adı ilə malalayırlar. God Help Bringstarser kimi eşitmisiniz onun haqqında? Quranın ilk nüsxəsinin fotolarını çəkən şərqşünası deyirsiniz? Bəli, bilirsiniz də o adam güya Vatsman dağında ekspedisiyada olarkən qəzaya uğrayıb və faciəli şəkildə həlak olub. Onun çəkdiyi şəkillər, mikrofilmlər 100% sübut edirdi ki, Quran göydən düşməyib. God Help Bringstarser qəzaya düşüb öləndən sonra onun mikrofilmləri Otto Pretzel və Anton Spitaler kimi nasist şərqşünasların əlinə keçdi. Anton Spitaler onları 50 il gizlədib, heç kəsə göstərmədi. Sizi universitetdən qovan həmin o Anton Spitaler idi? Bəli. Çünki o çəkmişdi ki, güya ingilislər Münhen şəhərini bombardıman edəndə Bergenstarser'in mikrofilmləri də yanıb məhv olub. Hamı da inanırdı, məndən başqa. O da buna görə məni universitetdən uzaqlaşdırdı. Deməli, bu haqda eşitdiklərimiz hamısı doğru imiş. Bilirsinizmi, müharibə, cinayət, din, gizli agentlər, tarixin araşdırmasına qarışan, ortaya çıxan həqiqətlərə inanmaq çətin olur. Belə şeyləri məktəblərdə uşaqlara keçsəydilər, yəqin onların da xoşuna gələrdi. Heç təsəvvür edə bilmirəm ki, müəllim məktəbdə şagirdlərə desin ki, mənim mübarizəm kitabı ilə Quran eyni məqsədlərə qulluq edir. Halbuki, tarixdə baş vermiş hadisələr bunu təsdiqləyir. Hitler Kaiser Wilhelmin məsləhəti ilə 3-cü Reyxin yüksək rütbəli şəxslərini müsəlman ölkələri ilə strateji əlaqə yaratmağa göndərmişdi.
Beləliklə, nasist partiyası Avropa ölkələrindəki antisemitizmi müsəlman ölkələrinə yanmaqla onları da yəhudilərə və sionizmə qarşı yönəltdi. İkinci Dünya müharibəsinin başlanmasından bir neçə il əvvəl iki müsəlman lideri nasist ideologiyasını öz ölkəsində yaymağa başladı. Hitlerlə çox yaxın münasibətdə olan Qüdsün baş müftihi Hacı Amin Əl-Hüseyni, bir də Misirdəki Müsəlman Qardaşları Partiyasının banisi Həsən Əl-Bəna. Müharibə başlayandan sonra isə Hitlerlə ərəb müsəlman dünyasının maraqlarının eyni olduğunu təbliğ edən Üçüncü Reyx müsəlmanları yəhudilərə, kommunistlərə və ingilislərə qarşı cihada, müqəddəs müharibəyə səslədi. Alman təbliğatı Quran ayələrindən misallar gətirə-gətirə müsəlmanlara təşkil olunmuş qonşuları qudurmuş itlər kimi kafir ingilislərin, Allahsız kommunistlərin və həm İslamın, həm də Almaniyanın ümumi düşməni olan yəhudilərin üstünə qışqırtdı. Berlinin radiosu gündə 2 dəfə ərəb dilində veriliş təqdim edirdi. Şəhər küçələrində İslamçıların afişaları yapışdırılırdı. İndi başa düşürsünüz ki, nasistlər həm siyasi dairələrdə, həm də elmi axtarış institutlarında İslama qarşı sürünən heç bir ittihamı niyə qəbul etmirdilər? Nasist-İslamist profilini tam başa düşə bilmədim, deyə valideynlərinin qatilinin kim olduğunu dəqiqləşdirməyə can atan Simon təəssüflə başını bulladı. Yaxşı dediniz, nasist-İslamist. Lander Simonu sərgiyə tamaşa edənlərin arasından çıxardıb kənara çəkdi. Valideynlərinizin qatillərinin profilini aydınlaşdırmaq istəyirsinizsə, gərək lap əvvəldən başlayasınız. Müharibədən sonra Reinhard Heydrich Qərbi Almaniyada BND adlı gizli kəşfiyyat yaratdı. Wehrmacht ordusunun keçmiş zabitlərindən biri olan Helen gizli kəşfiyyat idarəsində ərəb ölkələrində baş qaldıran kommunistlərə qarşı mübarizə aparan yüzlərlə keçmiş nasisti cəlb edirdi. Qeyd: Wehrmacht ordusu 1935-1945-ci illər arasında nasist Almaniyasının hərbi qüvvələridir. Qeydin sonu. Bu agentlərin çoxu sonradan ərəb ölkələrindəki gizli kəşfiyyat orqanlarına, eləcə də İsrailə qarşı vuruşan hərbi qruplaşmalara rəhbərlik etməyə göndərilir. Misirin gizli kəşfiyyat orqanlarında vaxtilə SS qoşunları qrupuna rəhbərlik edən bir zabit tərəfindən seçilmiş yüzlərlə SS-çi işləyir. Hətta Suriyada hakimiyyətlə orada məscən salmış nasistlər arasında bir neçə münaqişə də olmuşdu. Üçüncü Reyxin sağ qalan üzvlərinin fikrincə, Hitler yəhudilərə qarşı apardığı mübarizəni uduzmadı. O müharibə indi də ərəb ölkələrində davam edir. Siz Sion müdriklərinin protokolu kitabı haqqında eşitmisiniz? Eşitmişəm, yalan şeydir. Düzdür, yalandır. Ancaq güya yəhudilərin və frank masonlarının dünyanı fəth etmək planı əks etdirir. O, kitab Çar Rusiyasının gizli kəşfiyyat orqanlarının tapşırığı ilə yəhudilərə qarşı mübarizə aparmaq üçün sifariş olunmuşdu. Rus imperatoru 2. Nikolay o kitabdan istifadə etmədi. Ancaq Hitler yazdığı Mənim mübarizəm əsərində o kitabdan dəlillər gətirərək oxucuları yəhudilərin konspirasiyasına inandırmağa çalışdı. Güya yəhudilərin yazdığı bu kitab həm 3-cü Reyxin, həm də Misir prezidenti Cemal Əbdülnəsirin əlində yəhudilərə qarşı yönəlmiş böyük bir təbliğat vasitəsi oldu. Bütün bunları sizə danışmaqda məqsədim odur ki, nasistlərin nə üçün Quranın mənşəyi haqqında aparılan axtarışlara mane olduqlarını başa düşəsiniz. Əlbəttə, bu axmaq ideologiyalara və qondarma yəhudi konspirasiyasına heç də bütün müsəlmanlar inanmırdılar. Fransada, İngiltərədə yaşayan müsəlmanların əksəriyyəti Almanlara qarşı vuruşurdu. Hətta yəhudiləri evində gizlədib onları ölümdən xilas edən müsəlmanlar da olub. Mən cinayətkar və qatil müsəlmanları axtarıram, ədalətli və mərhəmətli müsəlmanları yox. Mən tarixçiyəm, cavan oğlan, polis işçisi deyiləm.
Dediklərinizdən belə bir nəticə çıxarda bilərəmmi? Valideynlərimin qatillərini Misirdə və Suriyada axtarmalıyam? Kenguru ovlamaq istəyirsinizsə, Avstraliyaya getməlisiniz. Afrikaya yox. Sizcə bu gün İslamçılarla nasistlərin varisləri arasında bir əlaqə var? Bu gün Qərbdə Allahın günəşi parlayır. Necə? Bu bir Alman tarixçisi və İslamşünas qadının yazdığı çox məşhur kitabın adıdır. Eşitməmişəm, deyə Simon çiyinlərini çəkdi. Təbliğat xarakteri daşıyan bu kitab ərəb mədəniyyəti ilə müsəlman dininin bir tərəziyə qoyur. Müəllif ərəb sivilizasiyasının və ərəb alimlərinin etdiyi bütün elmi ixtiraları İslam dininin ayağına yazır. Müəllif 400 səhifəlik kitabın hər səhifəsində İslamı tərifləyib göylərə qaldırır. Kimdir o müəllif? Sigrid Hünk. Bu qadın iki ideologiyanı birləşdirməyə çalışan adamlardan biridir. 1941-ci ildə ari irqinin digər irqlərdən yüksək olduğunu iddia edən nəzəriyənin banilərindən biri İslamşünas Ludwig Ferdinand Klossla birgə Berlində doktorluq dissertasiyası müdafiə edib. Müharibə başlayandan sonra Nasist partiyasının üzvü olub. Himmlerin yaxın dostu olan bu qadının onun İslam dini haqqında dediyi fikirləri dəstəkləyib. 1999-cu ildə vəfat edən iblis təbiətli bu qadın həyatının son dəqiqəsinə qədər təkrar edirdi ki, Avropa sülh şəraitində yaşamaq üçün mütləq xristianlıqdan əl çəkməlidir. Oskar Lander bir daha ətrafa nəzər salıb alçaq səslə dedi. Bu dövrdə keçmiş nasistlərlə onlara qarşı müqavimət aparanlar arasında münaqişə yoxdur. Əsl münaqişə alimlərlə din xadimləri arasındadır. Alimlər uzun illər apardıqları axtarışlar nəticəsində sübut edirlər ki, Quran ilk dəfə Siriaik dilində yazılıb. Eləcə də içindəki surə və ayələr xristian himlərindən qaynaqlanıb. Bu fikri isə din xadimləri qəbul etmir. Oskar Lander yenidən ətrafa göz gəzdirdi. Əminsiniz ki, sizi izləyən yoxdur? Düzünü deyim, bir həftədir mənə elə gəlir ki, kimlərsə məni qara-qara izləyir. Onda nahaq yerə mənə görməyə gəlmisiniz. Luksemburg özünə ləqəb götürüb. Ona görə də onu heç kəs tanımır. Mən ləqəb arxasında gizlənmirəm. Mən 2 dəfə nasistlərin hücumuna məruz qaldım. Axırıncı dəfə dünən Korpus Koronikum yaxınlığında. Ona görə də indi işimi ehtiyatlı tuturam. Korpus Koronikum, Good Health Bergenstarser'in mikrofilmləri oradadır. Atamın Elmlər Akademiyasının nəzdində işləyən bir tanışı vardı. Monsieur X tanıyırsınız? Yox, ancaq oranın direktoru Angelika Neuwirthi tanıyıram. Bergenstarser'in fotoları üzərində tədqiqat aparmaq işi eksklüziv olaraq o qadına tapşırılıb. Onun missiyası apardığı axtarışların yekunu olaraq 2025-ci ildə Quranın yeni variantını nəşr etməkdədir. 2025-ci ildə, deməli o fotoları nəşr etmək üçün düz bir əsr vaxt keçir. Onsuz da mən o qadından heç nə gözləmirəm. Deyəsən, Korpus Koronikumun qüdrətli əlləri sizi də sirkələyib. Açığını deyim ki, onlar mənə fiziki hücum etmədilər. Angelika Neuwirthi, Səudiyyə Ərəbistanın sponsorluq etdiyi İslam Araşdırmaları jurnalının səhifələrində Lüksemburglə mənim tarixi araşdırmalarımı tənqid etdi. Bizim İslam dinindəki cənnət haqqında yazdıqlarımız həqiqətlər cihadçılara cənnət vəd edib onları ölümə göndərənlərin xoşuna gəlmir. Markus sizi mənə danışdıqlarınızla bağlı dəftərçəsində heç nə qeyd etməyib. Ola bilsin sizi qorumaq istəyib. Mənə başqa nə deyə bilərsiniz? Ehtiyatlı olun. Markuslə də söhbətiniz belə qısa bir tarixi dərsi kimi olub? Bilirsiniz, cavan oğlan. İslamın bədbəxtliyi dünya müsəlmanlarının çoxunun kasıb vəziyyətdə yaşamağında deyil. Onların çox böyük hissəsinin hələ də cəhalət içində olmağındadır. Bunu aydın görmək üçün gərəksiz ruhunuzu, qəlbinizi, fikirlərinizi ciddi şəkildə islah edəsiniz. Markus məhz buna görə məni görməyə gəlmişdi. Unutmayın ki, ruhu, qəlbi
İslah etmək 2 dəqiqəlik iş deyil, buna zaman lazımdır. Heç olmasa mənə bir ipucu verin, ruhi islah etməyə nədən başlayım? Mənim elmi həqiqətlərə arxalanıram. Sizə ancaq bu sahədə köməyim dəyə bilər. Ruhunuzu islah etməyin yolunu Markusdən soruşarsınız. O bu sahədə sizə ağıllı, yaşlı məsləhətlər verə bilər. Bilirsinizmi indi o hardadır? Yox, artıq gecdir, mən getməliyəm. Sonuncu sual. Markus sizə mənim haqqımda nəsə demişdi? Nə vaxtsa mənə demişdi ki, bir gün onun dostunun oğlu bütün həqiqətləri üzə çıxardacaq. Yəqin sizi nəzərdə tuturmuş. Elə bu? Hə, bir şey də demişdi. Markus əmin idi ki, onun dostunun oğlu. Yaxınlıqdan gələn gurultu səsi, arxasınca da qadın çığırtısı Landerin sözünü ağzında qoydu. Divardan qopub küçəyə düşən iri şüşə reklam lövhəsi az qala səki ilə gedən qadınla qızın başına düşəcəkdi. Yerində donub səkiyə dağılmış şüşə panelin parçalarına baxan Landerin sifətindəki ifadə qəflətən dəyişdi. Başı ehmalca sinəsinə əyildi. Ayaq üstə dayana bilməyib, üzü üstə yerə aşanda Simon irəli atıb onu qucaqladı. Professorun kürəyinə uzun bir bıçaq saplanmışdı. Arxadan vurulan bıçaq ürəyi deşib sinəsindən çıxmışdı. Günün günorta vaxtı, şəhərin mərkəzində baş verən cinayət hadisəsini görənlər qışqıra-qışqıra ətrafa səpələnirdilər. Simon Oskar Landerin meyidini ehmalca yerə uzadıb, nə edəcəyini fikirləşirdi. Qalıb polisi gözləsin, yoxsa qaçıb aradan çıxsın. Qalsaydı da, qaçsaydı da, onsuz da onu ittiham edəcəkdilər. Ancaq qaçsaydı, azadlıqda olacaqdı. Polis hadisə yerinə gələndə Simon artıq yoxa çıxmışdı. 10-cu kitab. Ona başa salmağa çalışdım ki, mən heç cürə Məsih ola bilmərəm. Sabah da mənə dedi ki, baxır söhbət hansı Məsihdən gedir. 54. Təl-Əvivə uçan təyyarədə illuminatorun qarşısında əyləşən Simon beynində ancaq Oskar Landerin ölüm səhnəsi dolanırdı. Necə oldu ki, o bu cinayəti əvvəlcədən hiss edə bilmədi? Şübhəsiz qatillər cəmaatın, o cümlədən Simonla Landerin fikrini yayındırmaq üçün şüşə paneli qəsdən vurub yerə salmışdılar. Arxadan sancılan bıçağın ürəyi deşib qabırğadan çıxması qatilin həddindən artıq güclü adam olduğunu göstərirdi. Simon onunla çiyin-çiyinə addımlayan professoru, ölmüş adamın heç sifətini də görə bilməmişdi. Onun düşmənləri elmi axtarışlarla məşğul olan aləmi ona görə öldürmüşdülər ki, hamı bu qətildə Paul Langın oğlundan şübhələnsin. Baxır, bir güllə ilə 2 dovşan vurmaq buna deyirlər. Çox ilbisanə plandır. Simon özünü professorun qətlində günahkar saysa da, hadisə yerindən uzaqlaşmağına haqq qazandırırdı. Polisin əlinə keçsəydi, onda gərək Markusu tapmaq ümidindən bir dəfə əl çəkəydi. Landerin meyidini səkiyə uzadandan sonra küçədən keçənlərin hay-həşrindən istifadə edib birbaşa dəmir yol vağzalına qaçdı. Oradan biletsiz zadsız birbaşa Berlinə gedən qatara atıldı. Berlinə çatan kimi Sabaha zəng vurub əhvalatı ona danışdı. Sabah ona artıq sual vermədən bircə, "Məni orada gözlə, gəlin bir yerdə İsrailə gedək," dedi. Dərindən fikirləşəndə İsrail doğrudan da bu riskli axtarışları davam etdirmək üçün ən təhlükəsiz, eyni zamanda ən əlverişli yer idi. Qızla Berlin aeroportunda görüşəndə Simon əmin oldu ki, onda doğrudan da ofsunçuluq istedadı var. Belə bir çətin anda Sabahın onun yanında peyda olmağı bunun sübutu deyildimi? Mən daha səni heç kiminlə görüşdürən deyiləm. Sir Caldwell-la Oskar Landerin başına gələn hadisələri nəzərdə tutan Sabah onu sancdı. Nəsranilərlə nasislamçıların arasına ilişib qalan Simon fikirləşdi ki, görəsən onun özünü nə vaxt öldürəcəklər. Dözə bilərsən hələ? Sabah təyyarəyə minəndən sonra ondan soruşdu.
Dözməliyəm, başqa çarəm yoxdur. Özümdə bir yerdə dura bilmirəm. Dayansam bataram. Onsuz da oturub ağlamaqdan, taleyimdən şikayətlənməkdən heç nə çıxmaz. Əminəm ki, tezliklə hər şey aydınlaşacaq. Hardan bilirsən? Bircə həftənin içində əldə etdiyi məlumatlardan. Bu templə davam eləsən, bu yaxınlarda istəyinə çatacaqsan. Axı, deyəsən məni dolayırsan. Yox, Simon, mən buna əminəm. Əgər əmin olmasaydım, indi bu təyyarədə sənin yanında nə işin vardı? Ətrafdakı adamlar bir-bir yoxa çıxır. Kim ölür, kim öldürülür, kimi yaralanır, kimi də Markus kimi birdən-birə qeyb olur. Onlar sənin valideynlərini, onlarla əlaqədar olan bütün adamları aradan götürürlər ki, həqiqət üzə çıxmasın. 30 ildən bəri davam edən cinayətlərin qarşısını sən almalısan, Simon. Necə alım? Yaxşı, tutaq ki, doğma ata-anamın, sonra da ögey valideynlərimin qatilini tapdım. Sonra nə olsun? Bununla nə dəyişəcək? Məsələ təkcə onların qatillərini tapmaqda deyil. Sənin başqa bir missiyan da var. Simon nə vaxtsa atasına məxsus olan İncili götürüb açdı. Polun kitabın səhifələrində etdiyi qeydlərə nəzər salıb, onun nə axtardığını, hansı istiqamətdə irələdiyini aydınlaşdırmaq istədi. Qəribəsi onda idi ki, İncilin səhifələrində Polun xətti ilə yazılmış qeydlərin arasında ən çox 4 söz rast gəlmək olurdu. Sekta, Simon, Suriya və Qureyş. Sabah onun axtarışlarına mane olmaq istəmədi. Çantasından özü ilə götürdüyü qovluğu çıxardıb qarşısındakı kiçik masanın üstünə qoydu. İsraildə Avropa Şurasının maliyyə dəstəyi ilə Qüdsün mədəni irsini qorumaq üçün yeni institut açılmışdı. Həmin institutla əməkdaşlıq edən Sabah UNESCO-da işlədiyi şöbənin müdirindən xahiş etmişdi ki, institutun yeni eksponatları ilə tanış olmaq üçün onu təcili İsrailə göndərsin. Mənim səltənətim bu dünyada deyil. Qəflətən Simon ortalığa çökmüş sükutu pozdu. Sabah ona tərəf çevrilib təəccüblə qaşlarını qaldırdı. İsa Peyğəmbərin sözləridir. İncilin müqəddəs Yahyadan xoş xəbərlər hissəsində yazılıb. Atam bu cümlənin altından xətt çəkib. Səncə niyə? İsa Peyğəmbər heç vaxt dünyanı yaxşıya və pisə ayırmayıb və bəziləri kimi heç vaxt hakimiyyət həvəsində olmayıb. Həmişə ruhdan, qəlbdən, sevgidən və məhəbbətdən danışıb. O heç vaxt heç kimi müharibə etməyə, başqa xalqlara hücum edib, onları zorla xristianlıq qəbul etməyə çağırmayıb. O ancaq insanların qəlblərində, ruhlarında inqilab etməyi səsləyib. Düzdür? Hə. Ancaq özlərini İsa Peyğəmbərin şagirdi elan edən nəsrainlər isə insanları Tanrının səltənəti, yerdə bərqərar etməyə çağırırdılar. Görürsən, müəllimlə şagirdlərin arasında nə qədər fərq var? İnsan təbiəti üzləşdiyi hadisələrdən asılı olaraq dəyişir. Nəsrainilərin başına çox bəlalar gəlib. İsa Peyğəmbərin qardaşı, onların ustad kimi pərəstiş etdiyi Jakın qətlə yetirilməsi, Romalılarla aralarında olan müharibə, məcbur olub Suriya miqrasiya etmələri, onların müqəddəs məbədini darmadağın edilməsi, Şimon Bar Koxbanın məğlubiyyəti. Qeyd. Şimon Bar Koxba. Əsl adı Şimon Bar Kosba olub. Bizim eramızın 131-135-ci illərində Roma imperatoru Adrianın zamanında Yəhudilərin Romalılara qarşı başlatdıqları üsyana başçılıq edib. Qeydin sonu. Bu qədər faciələrlə üzləşən nəsrainlərin radikalizmə meyllənməyi təbii deyil. Bəs qisas almaq istəkləri? O da təbiidir. Ancaq bilmirəm onlar qisas almağa nə vaxt başlayıblar. 7-ci əsrdə, o vaxt Hərami və Ərəb qəbilələri Fars və Bizans imperiyalarının hakimiyyəti altında parçalanıb məhv olmuşdu. Nəsrainlər onlara məsləhət gördülər ki, birləşib İncildən və Tövratdan seçilib götürülmüş mətnləri, yazıldığı kitabı bayraq kimi qaldırıb azadlıq uğrunda mübarizəyə başlasınlar.
Beləliklə 630-cu illərdə Məhəmməd və Suriya Qureyşləri arasında müttəfiq olmuş Hərami və ərəb qəbilələrinin başına yığıb Qüds üzərinə hücum edirlər, ancaq məğlub olurlar. 8 ildən sonra 638-ci ildə 2-ci xəlifə Ömər ibn Əl-Xəttab Nəsranilərin təkidi altında Hərami və ərəb qəbilələri ilə birlikdə yenidən Qüds üzərinə hücum edib şəhəri ələ alır. Xəlifə Nəsranilərin köməyi və strategiyası sayəsində qələbə almağa baxmayaraq, onları özlərindən uzaqlaşdırır. Sonra onların tərtib etdiyi Hərami və ərəb qəbilələrinin birləşməsində böyük rol oynayan Tövratla İncildən seçilmiş mətnlərdən ibarət kitabı mənimsəyib, ona Quran adı verir. Ədalətsiz bir şəkildə meydandan qovulan Nəsranilər də çarəsiz qalıb xəlifədən qisas almaq üçün əlverişli məqam gözləyirlər. Sabah da onun fikrini tamamladı. Məntiqə görə belə bir şəraitdə özlərinə ərazi fəth etmək arzusu ilə alışıb yanan Nəsranilər gözlədi ki, Məsih gələndən sonra qəbilələr arasında düşmənçilik yaradılacaq bir elçi olmalı idi. Ona sitayiş edənlər silah götürüb Məsihin özü yox, ərazisi ovuna çıxacaqlar. Bu doktrina Quranın təməlidir. Qurandakı o ideya heç xoşuma gəlmir, deyə Sabah qaşlarını çatdı. Quranda nəyisə xoşladığın, hər şeyi qəbul etmək və ya əksinə, xoşlamadığın bir şeyi qəbul etməmək o deməkdir ki, sən Quranın müqəddəsliyinə o qədər də inanmırsan. Sənin belə məntiqlərin mənə baş ağrısı verir. Özünü axmaqlığa vurma, onsuz da heç nə alınmayacaq. Əvvəla mənimlə bu tonda nə oldu? O adama bax, qapıda, 3-cü sırada, ortada oturan. Məncə o bizi güdür. Simon peysərindəki saçları seyrəlmiş yekəbaş kişini göstərdi. Doğrudan? Hə, bayaqdan elə hey çevrilib bizə baxır. Bəlkə məndən xoşu gəlir, Sabah gülümsədi. Bir adam seç. Niyə? Bu təyyarədə istədiyin bir adamı seç. Mən onu yoxa çıxardım. Kimi istəyirsən? Sabah barmağı ilə peysərindəki saçları seyrəlmiş iribaş kişini göstərdi. Onu niyə? Sənin fikrincə o bizi güdür. Mənim fikrimcə isə o məni qaralayıb. Onun yox olmağına 2 yaxşı səbəb var. Oldu. Simon Sabahın gözlərini yuxu maskası ilə bağlayıb nəsə anlaşılmaz sözlər dedi. Bir neçə saniyədən sonra maskanı qızın gözündən çıxartdı. 3 sıra qabaqda oturan yekəbaş, seyrək saçlı kişi yoxa çıxmışdı. Yəni tualetə gedib, Sabah ilk ağlına gələn ehtimalı irəli sürdü. Yox. Yaxşı, onda elə ki, təzədən görünsün, özü də bu dəqiqə. Oldu. Simon əlləri ilə onun gözlərini qapadı. Yenə də anlaşılmaz sözlər deyib əllərini onun gözündən götürdü. 3 sıra qabaqda oturan yekəbaş, seyrək saçlı kişi öz yerində idi. Bunu necə eləyirsən? Sabah heyrətlə ona baxdı. Yadında saxla, sehirbazlar və ofsunçular çıxartdıqları oyunların sirrini heç vaxt, heç kimə açmırlar. Mənə olar, yaxşı da de görüm, necə eləyirsən? Deyə bilmərəm. Onda bir də təkrar elə. Yadında saxla, sehirbazlar və ofsunçular. Bir dəfə çıxardıqları oyunu 2-ci dəfə təkrar etmirlər. Ancaq sənə başqa bir fokus göstərə bilərəm. Bayaqçından da çətin istəyirsən? Əlbəttə istəyirəm. Göstər. Sabahın gözləri işıqlandı. Gəl bir restoran qonaqlığına mərcə gələk. Mən sənə toxunmadan öpə bilərəm. Yaxşı, razıyam. Qonaqlığı uduzan verəcək. Danışdıq, yum gözlərini. Sabah gözlərini yumdu. Simon əyilib onun dodaqlarından öpdü. Sabah diksinib gözlərini açdı. Ay, zibilə qalasan. Bu dəfə alınmadı. Simon təəssüflə başını bulladı. Uduzdum. Gərək bu axşam sənə restoranda qonaqlıq verəm.
Sabah dirsəyi ilə onun qarnına bir zərbə vurdu. Məsləhət gördü ki, yaxşısı budur, İncili oxusun. Simonun bu zarafatı qızın o qədər də xoşuna gəlməmişdi. 55. Qüds. Üçqat müqəddəs şəhər. Monoteist, təkallahlıq dinlərin hamısı etiraf edir ki, İbrahim oğlunu məhz bu şəhərdə qurban kəsmək istəyirmiş. Yahudilərin və xristiyanların ən müqəddəs ziyarətgahları bu şəhərdə yerləşir. Məkkədən və Mədinədən sonra İslamın 3-cü müqəddəs yeri buradır. Simon hiss etdi ki, şəhərə yaxınlaşdıqca Sabahın sifəti, hərəkətləri, danışığı dəyişir. Sanki Qüdsün müqəddəs ab-havası qızı öz əsarəti altına alırdı. Düz tutmusan, Sabah Simonun dediyini təsdiqlədi. Qüds dünyanın heç bir şəhərinə bənzəmir. Mən bu şəhərin vurğunuyam. Məkkədən, Mədinədən də çox. İslam təzə yarananda Məhəmməd Peyğəmbər müsəlmanlara buyurmuşdu ki, namaz qılarkən üzlərini Qüdsə tərəf tutsunlar. Həccdən, yəni Məkkədən Mədinəyə qaçandan sonra müqəddəs yer kimi Məkkəni seçdi. Daha sonra cənnətdən gələn Buraq adlı qanadlı atla Məkkədən Qüdsə gəlib, Qüdsdən də səmaya qalxıb meyrac edib. Bilirəm, Məhəmməd Peyğəmbərdən qabaq həmin o qanadlı atla İbrahim göyə qalxmışdı. İstehza ilə niyə deyirsən? İstehza ilə deyib eləmirəm. Qadın başlı, qartal qanadlı, quyruğu tovuz quşu kimi olan bir at. Doğrudan da əla nəqliyyat növüdür. Qüdsdə sənin üçün maraqlı bir şey yoxdur? Niyə yoxdur? Çox şey var. Məsələn, Şalim sitayişi. Şalim? Kənanların yaradıcılıq və batmaqda olan günəş ilahəsi bizim eramızdan 3000 il qabaq onun şərəfinə şəhər salıblar. Şalem ilahisinin əmri ilə üfüqdə işıldayan günəş qüruba doğru gedirdi. Çox xoş, ilıq bir hava var idi. Təyyarə günortadan az keçmiş Təl-Əviv aeroportunda yerə enmişdi. Daha sonra müasir paytaxtın səs-küyündən qurtulan Simonla Sabbah avtobusla Qüdsə gəlib, qədim şəhərin sakitliyi içində acgözlüklə şəhər bağlarına, yaşıllıqlara, batmaqda olan günəşin işıqlandırdığı kilsələrə, sinaqoqlara tamaşa edirdilər. Çamadanları Sabahın UNESCO xətti ilə Qüdsə gələndə həmişə qaldığı otelə, şəhərin köhnə məhəllələrinin birində yerləşirdi. Qoyandan sonra axşam olmasına baxmayaraq Markusu axtarmağa başladılar. Polun alman dostu evdə deyildi. Sabah qonşuları sorğu-suala tutdu. Hamı çiyinlərini çəkirdi. Evi yarılandan bəri Markusu buralarda görən olmamışdı. Otelə qayıtmazdan əvvəl bir müddət içəri şəhərin məhəllələrində gəzişdilər. Simon içib sərxoş olduğu barı tanıdı. O vaxt onların stoluna qulluq edən və Markusu tanıyan süfrəçi qız bu gün işləmirdi. Sabah qızın adının Taliya olduğunu və sabah axşam işə çıxacağını öyrəndi. Simon təyyarədə göstərmək istədiyi fokusu Sabahın yadına salıb əlavə etdi ki, mərci uduzluğuna görə mütləq onu restorana dəvət etməlidir. Sabah razılaşdı. Narahat olma, əvvəl-axır sənin o dostunla qarşılaşacaq. Süfrə arxasına keçəndən sonra Sabah ona ürək-dirək verdi. Hərdən bir öz-özümə sual verirəm, doğrudanmı o mənim dostumdur? Şübhəm var. Dost ona deyirlər ki, dara düşəndə həmişə sənin yanında olur. Daha demir, ay, vaxtım yoxdur, nə bilim, işim var, məşğulam, gələ bilmirəm. Qısası mənim kimi. Sabah ona göz vurdu. Suriyalı gözəlin əynində sinəsi aypara şəklində açıq, qara rəngli paltar, eyni rəngdə də uzun, kapron corab vardı. Pərişan saçları çılpaq çiyinlərinə tökülmüşdü. Onun gözəlliyinə biganə qalmayan Simon hisslərini gizlətmək üçün əlini şərab dolu qədəhə aparanda, Sabah ördək lələyi kimi yumuşaq və yüngül əlini onun əlinin üstünə qoydu. İçmə,
Yadından çıxartma, sənin problemlərinin bir səbəbi də budur. Simon etiraz etmədi. Bu dəqiqə Sabah ona nə desəydi razılaşardı. Hətta lap hərami dilində karaoke də oxuyardı. Həm də o haqlı idi. Axırıncı dəfə bu şəhərdə necə içmişdisə, səhərə yaxın onu məscidlər meydanında tapmışdılar. Hələ də xatırlaya bilmirdi ki, o gecə məscidlər meydanına necə və haradan keçmişdi. Sabah səni Qübbət-əs-Səhra günbəzinə aparacam. Bəzi müsəlmanlar səhvən onu Ömərin məscidi adlandırırlar. İçəri buraxsalar yaxşı olar. Markus orada mənə qəribə bir şey göstərib. Mən də onu sənə göstərmək istəyirəm. Güc xəzinəsidir. Burada adamı heyrətə salacaq çox şey var. Mənim sənə göstərmək istədiyim şeyi hamının gözü qabağındadır, ancaq heç kim görmür. Sabahın gözləri maraqdan parıldasa da, Simon bu haqda artıq bir şey deməyib, söhbəti dəyişdi. Bir qədər üç böyük monoteist dininin mərkəzi olan bu müqəddəs şəhərdən, onun qədim və zəngin tarixindən, bu torpaqda yaranan dinlərdən, bu ərazidə yaşayan xalqlardan, irqlərdən söhbət etdilər. Hər daşı bir tarix olan bu qədim şəhər yaşından, cinsindən, dinindən, mədəniyyətindən, rəngindən asılı olmayaraq heç kimi, o cümlədən də nə burada Allahın nəfəsini duyan Sabahı, nə də bu şəhər bəşəriyyətin qaynar qazanına bənzədən Simonu biganə qoymurdu. Bayaq təyyarədəki o yekəbaş kişini necə yox elədin? Yemək qurtarana yaxın Sabah marağını gizlədə bilməyib soruşdu. Sadəcə olaraq mən onun hərəkətlərinə fikir verirdim. Vəssalam. O adam hər 10 dəqiqədən bir qalxıb bizim arxamızda əl yükləri qoyulan yerə baxır, çantanı yoxlayırdı. Niyə? Xəstəlikdir. OKP, yəni obsessiv kompulsiv pozğunluq. Bu xəstəliyi olan adam, məsələn, bəlkə də gecə 20 dəfə durub mətbəxdə qazı yoxlayır ki, bağlayıb ya yox. O təyyarədəki yekəbaş kişi də 10 dəqiqədən bir qalxıb çantanı yoxlayırdı. Əvvəl elə bildim çantasında bomba var. Sonra gördüm ki, yox, yanında oturanlar arvadı ilə oğludur. Hələ ki, canlı bombalar ailələri ilə birlikdə terror etmirlər. Hələ ki. Gecə yarısına yaxın hotelə qayıtdılar. Yenə Simonun kefi hiss olunacaq dərəcədə pozuldu. Sabaha etiraf edib dedi. Ürəyimə damıb məncə, Markusu heç vaxt tapa bilməyəcəm. Sabah gedib Markusu gəzdiyi, getdiyi yerlərə baş çəkərik. Sabah onu sakitləşdirdi. Hər halda onu tanıyan bir adama rast gələrik. Bəlkə kimsə onun haqqında bizə nəsə dedi. Həm də unutma, səndə əməlli başlı sehirbaz istedadı var. Gözdən itmiş, yox olmuş adamları geri qaytara bilirsən. Sabahın otağının qapısına çatanda Simon özünü saxlaya bilməyib dedi. Mən bir fokus bilirəm, ancaq nədənsə həmişə alınmır. İstəyirsən göstərim, bəlkə bu dəfə alındı. Lazım deyil. Get əvvəlcə güzgünün qabağında məşq elə, sonra mənə göstərərsən. 56. Səhər təzəcə açılırdı. Günəşin ilk şəfəqləri hotelin pəncərəsindən görünən. Həm İbrahim Peyğəmbərin oğlunu qurban verdiyi, həm də Məhəmməd Peyğəmbərin Meyracı ilə əlaqələndirilən qızılı rəngli Qübbət əs-Səhra günbəzi, Əl-Əqsa məscidinin göyə ucalan minarəsini, məbəd meydanının divarlarını, eləcə də İsa Məsihin göyə qalxmağı ilə əlaqələndirilən Zeytun dağını işıqlandırırdı. Bu mifik görüntülərdən vəcdə gələn Simon hisslərini səhər yeməyi zaman Sabahla bölüşdü. Məbəd bağı bizim genimizdədir. Sabah bir parça çörəyin üstünə yağ çəkib ağzına qoydu. Ona görə o dağı görəndə adam istər-istəməz ruhlanır. Məbəd dağını görəndə, hə də, nə olub ki, mənə elə baxırsan, elə bil nəsə axmaq söz dedim. Yox, sadəcə olaraq mən təəccüblü gəldi ki, sən müsəlmanların ziyarətgahlarından yox, Yahudilərin məbədindən ruhlanırsan.
Məbəd dağı ya da ziyarətgah eyni şey deyil bəyəm. Oxşarlıqları azdır. Sənə demişdim axı, mən hamı kimi deyiləm. Görürəm, hələ yəhudi kimi danışan müsəlman görməmişdim. Sataşmağa adam tapırsan? Yəhudilərin Süleyman peyğəmbərin xatirəsinə ucaltdıqları məbəd müsəlmançılarından xeyli əvvəl inşa olunub. Məntiqə görə ona yəhudilərin məbədi demək lazımdır. Yox. Elə bilirdim müsəlmanların kafir yəhudilərdən zorla alıb Allaha qaytardıqları torpaq müsəlman torpağı sayılır. İndi sən yer üzündəki bütün müsəlmanları İslamçı və terrorçu hesab edən bəzi axmaq adamlar kimi mənim etiqadımı şübhə altına alırsan? Xeyr, qətiyyən. Sadəcə sənin öz dinini müdafiə etmək üçün belə üsullara əl atmağın mənə qəribə gəlir. Bəli, mənim dinimi belə müdafiə edirəm. Sabah əsəbi hərəkətlə əynindəki jaketin zəncir bəndini aşağı çəkib, iri döşlərini daha qabarıq göstərən və üstündə UNESCO-nun simvolu olan dar köynəyi göstərdi. Bax üstümə, bomba yoxdur, ancaq sinəmdə döyünən ürək var. Nə də fitva yoxdur, əvəzində xalqların bir-birinə daha da yaxınlaşmaları üçün iş aparan missiya var. Xalqlar bir-birinə çoxdan yaxınlaşıb, ancaq problem odur ki, yaxınlaşsalar da bir-birini başa düşmürlər. Söz güləşdirmə, Simon, adamı bezdirirsən. Söz güləşdirmirəm. Mən qaraya ağ, ağa da qara deyə bilmərəm. İsraildən əvvəl Fələstin adlanan bu torpaqlar Yəhva tərəfindən İbrahim peyğəmbərə verilmiş Kənan adlı ölkənin olub. O vaxtlardan sonra bu torpaqlar 1000 dəfə əldən ələ keçir. Kimlər olmayıb ki burada? Kənanlar, Yəhudililər, Asuriyalılar, Babililər, Fələstinlilər, Farslar, Yunanlar, Rumlar, Sasanilər, Bizanslılar, Müsəlmanlar, Ərəblər, Məmlüklər, Osmanlılar, İngilislər. Bəsdir daha, başım ağrıdı. Sabah səsini qaldırdı. Ətraf masalarda oturanlar dönüb onlara baxdı. Belə olan halda səncə Qüds kimin paytaxtı olmalıdır? Simon sözünə davam etdi. Mən nə bilim, belə şeyləri sən bilirsən. Ruhdan və həqiqətdə. Deyəsən, başını itirmisən axı. Sabah yenə də qəzəblə səsini qaldırdı. Nə çərənləyirsən? Bu İsa Məsihin sözləridir. Gözəlim, Qüdsün böyük məbədi Romalıların dəstəklədiyi kahinlərin əlində olanda İsa Məsihə sual vermişdilər ki, Tanrıya harada dua etmək lazımdır. O da belə cavab vermişdi, ruhda və həqiqətdə. Deyəsən sənin o İsa Məsihin çulunu sudan quru çıxarmağı yaxşı bacarırmış. Normaldır da, o suyun üstü ilə gəzirdi. Söz altda qalmazsan, ancaq sənin o Məsihin nə məsləhətləri, nə də hərəkətləri ilə qəsbkarları, fırıldaqçıları Qüdsdəki məbəddən qova bilmədi. Çünki başqalarından fərqli olaraq İsa fanatik deyildi, nə də qılınc qaldırıb heç kiminlə savaşmırdı. Deyəsən, bu dəfəki səfərin səndə xristiyan dininə xüsusi məhəbbət oyadıb. Məndə oyatsaydı Yəhudilərin məbəd meydanı, müsəlmanların isə məscidlər meydanı adlandırdıqları o meydanın adını dəyişib Tanrı meydanı qoyardım. O meydandakı məscidlərin yanında bir kilsə, bir dənə də sinaqoq tikdirərdim. Qübbət Əs-Səhra günbəzindən bu meydana 3 dənə qapı açdırardım. Biri xristianlar, biri yəhudilər, biri də müsəlmanlar üçün. Bax, onda bu 3 monoteist dinin dostluğundan, qardaşlığından danışmağa dəyərdi. Mümkün deyil. Sabah əlini masaya vurub qışqırdı. Ətrafda oturan adamlar yenə də dönüb onlara baxdı. Süfrəçi onlara yaxınlaşıb xahiş etdi ki, səs-küy salmasınlar. Yatmaq istəyən varsa, qoy qalxsın otağına. Sabah qəzəblə onun üstünə acıqlandı. Mən necə istəyirəmsə elə də danışıram. Simon süfrəçi oğlana işarə ilə başa saldı ki, tezliklə durub gedəcəklər.
57. Hoteldən çıxıb qızğın söhbət edə-edə məscidlər meydanına üz tutdular. Niyə mümkün deyil? Simon onu yamsıladı. Fanatiklər imkan verməzlər. Sabahla Simon King Solomon hotelinin qarşısından keçib Jericho küçəsinə buruldular. Yəni heç bir çıxış yolu yoxdur. Bir halda ki, bu meydanı hamı öz adına çıxarır. Onda qoy, ümumiyyətlə heç kimin olmasın. Sabah qətiyyətlə söylədi. O meydanı tamamilə boşaltmaq lazımdır. Ancaq boş yer Allahın qüdrətini və böyüklüyünü qəbul etməyə qadirdir. Allahın torpağını Allah da qaytaracaq. Bəs orada olan məscidi nə edəcəksən? Söküb dağıdacaqsan? Yox, niyə ki? Onun yerini dəyişərəm. UNESCO bir-iki daşı xilas etmək üçün 60-cı illərdə Misirdəki Əbu Simbel məbədini başqa yerə köçürmüşdülər. Mən də bəşəriyyəti xilas etmək üçün Əl-Əsqa məscidini başqa yerə köçürərəm. Simon güldü. Düzdür, sənin təklifin mənimkindən bir o qədər də fərqlənmir, amma onu yerinə yetirmək çətindir. Niyə? İnsanlar dolu yeri boşaltmağı sevmirlər. Əksinə, həmişə boş yerləri doldurmağa can atırlar. Onlar İsa Məsihin son dəfə dua etdiyi yerə, Zeytun dağının ətəyindəki Hefsimaniya adlanan əraziyə yaxınlaşdılar. 2000 il əvvəl burada İsa Məsihlə şagirdləri gəzişirmiş. Sabah kədərlə səsləndi. 2 həftə qabaq isə burada Markuslə mən gəzişirdim. Onların sağında Yəhudi qəbirstanlığı uzanırdı. Arxalarınca da daş rəngli kostyum geyinmiş 2 nəfər gəlirdi. Bizi izləyirlər. Simon ona tərəf əyilib astadan dilləndi. Sabah dönüb arxaya baxdı. Daş rəngli kostyum geyinmiş 2 kişi tez özünü turistlərin arasına verdi. Buralar bütün il boyu turistlərlə dolu olur. Ziyarətə gələnlər kimi bizim arxamızca düşən o 2 nəfər ziyarətə gələnə oxşamır. Simon onun sözünü kəsdi. Görəsən bura niyə gəliblər? İstəyirsən gedim soruşum? Sabah geri dönüb bir qrup turistin arasında addımlayan 2 naməlum adama tərəf getdi. Simon onu arxasınca qaçıb qolundan yapışdı. Hara gedirsən? Gedim onlardan soruşum görüm. Markusu tanıyırlar. Sabah Simonun onun qolunu sıxmağından zarafatın yersiz olduğunu hiss etdi. Gəl, onlara baş qoşma, sənlik deyil. Katolik qəbirstanlığına gedən cığırla qalxıb, Haufel Promande deyilən yerə çatandan sonra Simon yenidən dönüb arxaya baxdı. Onların dalınca gələn 2 naməlum şəxs yoxa çıxmışdı. Çatdıq, Sabah sevinclə səsləndi. Qarşıda Məsihin qapısı ucalardı. Divarın ətrafında dəmir bariyerlər düzülmüşdü. 3 silahlı əskər qızmar günəşin altında qapıya keşik çəkirdi. Deyəsən, sənin bura gəlişindən sonra mühafizəni gücləndiriblər. Simon məlumat almaq ümidi ilə əskərlərdən birinə yaxınlaşmaq istədi. Keşikçi silahını qaldırıb ona əmr etdi ki, yaxınlaşmasın. Simon dayanıb arxaya çəkildi. Markuslə birlikdə burada olduğu gecə qaçıb özünü bu divara çırpbağı yadına düşdü. Bilmirəm o gecə burada nə baş verdi. Gözlərini qalın daş divara dikib başını bulladı. Heç nə yadımda deyil. Burada ancaq 2 ehtimal ola bilər. Sabah təzəcə sözə başlamışdı ki, keşikçilərdən biri onların üstünə qışqırdı. Qapıdan uzaqlaşın. Simon tez qəbirlərin birinin qabağında dayanıb kədərlə başını aşağı saldı. Sabah da ona yaxınlaşıb qoluna girdi. Keşikçiyə göstərmək istəyirdilər ki, güya kimisə ziyarət etməyə gəliblər. Deyəsən, 2 ehtimal var, Simon pıçıldadı. 2000 il əvvəl İsa Qüdsə bu qapıdan girmişdi. Dünyanın axırında Məsih kimi qaydanda yenə də bu qapıdan girəcək. Bunları mən də bilirəm. Bilirsən, elə ona görə də 2 həftə bundan əvvəl aparıb özünü bu qapıya çırpmışsan. Axı niyə, nə məqsədlə? Cəmaatı təxribata çəkmək üçün sənin adətindir. Yəqin içki dostun Markusə özünü göstərmək istəyirsən. Bax, mən sehirbazam, ovçuncuyam, nə bilim fokusçuyam.
Bu daş divardan keçə bilərəm. Aparıb özümü çırpıram divara. Sir sifətindəki çapıqlar da elə o vaxtdan qalıb. Xeyr, sifətimdəki çapıqlar Berlindəki davanın yadigarıdır. Mənim bu ehtimalım sənin sərxoş olub açarı itirməyinin anlamını verir. O ki qaldı qapının o biri tərəfində. Traviata operasından ariya oxumağına, bax onunla bağlı heç nə demirəm. Carmen operasından. Fərqi yoxdur. Dedin iki ehtimal var, bəs ikinci nədir? İkincisi də odur ki, əgər qapıya çırpılıb, baş gözünü əzməmisənsə, deməli məntiqlə qapıdan o biri tərəfə keçmisən. Deyəsən sənin başın xarab olub, dedim axı, günün altında çox durma. Keşikçilər yenə onların üstünə qışqırdılar. Burada çox qalmaq olmazdı. Məcbur olub könülsüz halda qapıdan uzaqlaşdılar. Simon bir neçə gün əvvəl gördüyü yuxunu xatırladı. Yuxuda görmüşdü ki, bu qapı onun üzünə açılır. Qapının o biri tərəfində isə qara, paltarlı, əli əsalı adamlar tərəfindən qorunan, qızılı rəngli bir hava gəmisi bərq vurur. Mənim başım xarab olmayıb. Sabah ciddi nəzərlərlə onun üzünə baxdı. Bəs onda nə boş-boş danışırsan? Qulaq as. Səndə elə məlumatlar var ki, onlardan heç kəsin xəbəri yoxdur. Sənin soy kökün, nəslin heç kimə dəqiq məlum deyil. Sən İsa Məsihin yaşıdırsan. Birazdan 33 yaşın olacaq. Heç kim səni yaxşı tanımır. Səndə elə qəribə istedad, elə qəribə bacarıq var ki, onları yalandan mənə sehirbaz adıyla örtbasdır edirsən. Sən araşdırma aparırsan. Sənə Allahdan xüsusi missiya verilib, Simon. Güldürmə məni. Sən Məsihsən. Mənə ələ salmısan? İstərdim, ancaq zarafat vaxtı deyil. Əgər sən bu qapıdan keçmisənsə, deməli, dünyanın axırı, yəni qiyamət günü yaxınlaşır. Roma imperiyasının süqutundan bu vaxta qədər düz 183 dəfə qiyamət gününün çatdığını xəbər veriblər. Həmişə də səhv olub. Nə bilirsən, bəlkə 184 düz çıxacaq. 58. Qüdsün müsəlman bazarına girib, piştaxtaların üstündəki mallara baxa-baxa biraz gəzişdilər. Simon sabahın danışığından, sözün əsl mənasında şoka düşmüşdü. Onun kimi ağıllı, dərrakəli qızın belə absurd bir fikir irəli sürməyini ağlına sığışdıra bilmirdi. Bəlkə onu ələ salır. Başlarının üstündən asılmış rəngbərəng xalçaların altından keçəndə Markuslə gecə yarısı kimsəsiz küçələrdə, sərxoş vəziyyətdə ağız-ağıza verib Carmen operasından ariya oxumağı yadına düşdü. Sabah, gəl ciddi danışaq. Burada mütləq üçüncü bir ehtimal da olmalıdır. Başqa cür ola bilməz. Hə ilə yox arasında başqa bir həqiqət yoxdur. Ya sən o qapıdan keçmisən, ya da keçməmisən. İndiyə qədər əlimizdə olan elementlərin hamısı birinci variantın doğru olduğunu təsdiqləyir. Bu möcüzədən baş çıxarmaq üçün sabah onun İncil mərkəzinə getməyi təklif etdi. O bu mərkəzdə Quranın kökləri üzərində axtarışlar aparan Zev adlı bir elmi işçi tanıyırdı. Simon çiyinlərini çəkib onun təklifini qəbul etdi. Balaca boy, iti baxışlı bir kişi onları çox səmimiyyətlə qarşıladı. Kitablarla dolu olan otağın küncündəki qədimi patifondan ətrafa rock musiqisi yayılırdı. Bu nə musiqidir, qulaq asırsan Zev? Sabah ətrafa göz gəzdirib köhnə tanışından soruşdu. Paul Weller, Kling and Kling. The Star Council qrupundakı Paul Weller? O ZJM qrupunda oxuyurdu, ancaq sən onda hələ anadan olmamışdın. Bir qədər Britaniya musiqisi, o cümlədən Gallagher qardaşlarının ayrılması barədə söhbət etdilər. Sonra söhbət hərlənib fırlanıb vaxtı ilə Zevin tərcümə etdiyi əsərlərin üstünə gəldi. Həm arxeoloji tapıntılar, həm də İncilin tərcüməsi ilə məşğul olan bu dini mərkəz eyni zamanda Misir və Asuriya tarixləri ilə bağlı axtarış işləri aparırdı. Bunu eşidən kimi Simon söhbəti dəyişib Şumer sivilizasiyasından söz saldı.
Zev də etiraf etdi ki, Şumer sivilizasiyası doğrudan da başdan ayağa möcüzədir və hər şeyin bünövrəsini onlar qoyublar. İbrahim peyğəmbərin əsli Şumerlərdən olub, deyən Zev sözünə davam etdi. Əgər onun bizim eramızdan 1900 il əvvəl yaşadığı düzdürsə, onda İbrahim gənc yaşlarında Mesopotamiyanın 2 dəfə işğal edən bu sivilizasiyanı görüb və sözsüz ki, o mədəniyyətə qarşı biganə qalmayıb. Doğrudan da hər şeyin bünövrəsini Şumerlər qoyublar. Simon onun dediklərini təsdiqlədi. Dünyanın yaranması haqqında mifologiya, sivilizasiyalar, sosial qurumlar, dövlət və dövlətçilik, astronomiya və riyaziyyat, vaxtın, günün, sükutun ölçülməsi, küçələrin salınması, evlərin tikilişi, hərflər, yazı, qısası, indi istifadə etdiyimiz, eləcə də bizi idarə edən qanunların təməli onlar tərəfindən qoyulub. Onların Yəhudi millətinə, Yəhudi mədəniyyətinə olan təsiri tək İbrahim peyğəmbərlə bitmir. İncilin də mənbəyi onlara gedib çıxır. Tövratın ən azı 11 fəsli Şumerlərin əfsanə və nağıllarından qaynaqlanıb. Monoteizmin, təkallığın təməlini Yəhudilər qoyub. İudaizmin yaranmasına da Şumerlər təsir göstəriblər. Şübhəsiz. Görürəm Şumerlərlə çox maraqlanırsınız. Zev gülümsədi. Uşaq olanda atam mənə Gilgameş haqqında dastanı danışırdı. Elə o vaxtdan mənə bu sivilizasiya maraq oyanıb. Bildiyiniz kimi onlar qəflətən peyda olub, qəflətən də yoxa çıxdılar. Ona görə də bəzi tədqiqatçılar belə hesab edirlər ki, Şumerlilər başqa planetdən gəlib, yerdə qısa müddət yaşayan, sonra yenidən qayıdıb öz planetlərinə gedən varlıqlar olub. Cavan oğlan, icazə verin sizinlə razılaşmayım. O sivilizasiya Tanrı tərəfindən insanlara yol göstərmək üçün göndərilmişdi. İbrahim də onların göstərdiyi yolla gedirdi. Əgər İncil, eləcə də İudizm öz mənşəyini Şumer mədəniyyətindən götürübsə, bəs onda Quran öz mənşəyini haradan götürüb? Bu tikanlı sualdır. Kimi də olmasa, hər halda ərəbləri gicitkən kimi dalayır. Siz bu barədə axtarışlar aparmısınız? Bəli, bizim bu sahədə əməyimiz olub. Bu gün tam məsuliyyəti ilə demək olar ki, Quran xristiyan dininin bir qoludur. Zev, Sabah onun sözünü kəsdi. Sən Markus Karşner adlı adamı tanıyırsan? Markus, İncil mərkəzinin əməkdaşı təəccüblə qaşlarını çatdı. Əlbəttə tanıyıram, necə bəyəm? Biz onu axtarırıq. Məncə o içəri şəhərdə yaşayır. Bilirəm, ancaq bir həftədən çoxdur ki, yoxa çıxıb. Təəssüf, bu işdə sizə kömək edə bilmərəm. Biz onunla həmişə burada, mərkəzdə görüşürdük. O bura nə məqsədlə gəlirdi? Simon söhbətə qarışdı. O da axtarışlar aparırdı. Gəlirdi bizə çıxardığı həqiqətləri bizim üzə çıxardığımız həqiqətlərlə müqayisə eləsin. Nə üzərində axtarışlar aparırdı? Markus Quranın ilk nüsxələrinin harada və nə vaxt yaranması ilə maraqlanırdı və onun bu sahədə irəli sürdüyü nəzəriyyə heç də banal nəzəriyyə deyildi. Markusun fikrincə Quran xristianlığın bir qoludur. Xristianlığın özü isə İudizmin bir qolu olan esenizmdən bəhrələnir. İudizm öz növbəsində Şumer mədəniyyətindən, Şumerlilər isə başqa planetdən gələnlərdən. Siz bu ideyalarla razılaşırsınız? Mən onun fikirləri ilə tam razılaşmasam da, hamısını inkar edə bilmərəm. Biz ən qədim sivilizasiya kimi ancaq Şumerləri tanıyırıq. Onlardan əvvəl kimsə olub ya yox? Bax, bunu bilmirik. Bəs Nəsrainlər, onlar kimdən bəhrələniblər? Onlar da əsasən Eseninlərin təsiri hiss olunur. Çünki bu iki sektanın Məsih haqqında fikirləri bir-birinə uyğun gəlir. Müqəddəs Yahya öz xoş xəbərində yazır ki, İsa Məsih zühur edəndə bəşəriyyətin son keşişi kimi qayıdacaq. Qumrandan tapılan 4G 534-536 nömrəli əlyazma sübut edir ki, bu ideyanın Eseyinlərdə
dəstəkləyir. Bu iki sektanın ikisi də belə hesab eləyir ki, İsa apokalipsis vaxtı, yəni qiyamət günü qayıdacaq. Bəs sən özün İsa Məsihin zühur etməyi barədə nə fikirləşirsən? Sabah ondan soruşdu. Onun qayıtmağı mənim üçün çətin olacaq. Niyə? John Lennon necə oxuyurdu? Çalışıram İsa kimi yaşayım, ancaq çətindir. İnanın ki, çətindir. Yaxşı, Simon onun sözünü kəsdi. Bəs Nəsranilərlə Esseninlərin fərqi nədir? Yeni bir doktrina yaratmaq üçün mütləq bir fərq olmalıdır axı. Essenilər qeyri-zorakılıq yolu seçmişdilər. Nəsranilər isə əksinə. 59. Simon sabahla bircə Hiero bara girdi. Zalın yarısı boş idi. Künclərə qoyulmuş səs ucaldanlardan sintetik səsli bir müğənninin çığırtı ilə oxuduğu ürək bulandıran mahnı yayılırdı. Simon barın piştaxtası arxasında kokteyl hazırlayan Talia adlı qıza tanıdı. Hazırladığı kokteyli qarşısındakı müştəriyə verəndən sonra Simona tərəf çöndü. Sifətinin ifadəsindən hiss olundu ki, o da Simonu tanıyıb. Mən Markusu axtarıram. Simon birbaşa mətləbə keçdi. O gündən sonra buralara gəlməyib. Hansı gündən sonra? İkiniz də burada lülqəmbər olana qədər içdiyiniz günü deyirsiniz? Axırıncı dəfə onu nə vaxt görmüsən? 4-5 gün olar. Deməli, Markus Qüdsə qayıdıb. Ya da elə o vaxtdan buradadır. Heç yerə getməyib. Simon indi ağlına gəldi. Bəlkə də Markus onu izləyənləri çaşdırmaq üçün yalandan Berlin reisinə bilet bron edib ki, onları azdırıb Almaniyaya göndərsin. Tək idi? Mən nə bilim. Talia çiyinlərini çəkdi. Mən bütün müştəriləri kiminlə gəlib, kiminlə getdiyini yadda saxlaya bilmərəm. Mən səndən onu soruşmuram. Deyirəm, Markus tək idi, yoxsa yanında kimsə var idi? Mənə maaşı müştərilər içki süzmək üçün verirlər, onlarla çərənləmək üçün yox. Arxadan kimsə Simonu kənara itələdi. Sabah Taliyanın qolunun arxasından yapışıb başını piştaxtaya vurdu. 4 gün qabaq, yoxsa 5 gün? Burax məni! Talia çırpınıb onun əlindən çıxmaq istəsə də bacarmadı. Buraxın, boynum qırıldı. Sabah şoka düşmüş Simonun baxışları altında qızı buraxdı. Siz Mossadı üçün işləyirsiniz? Talia boynunu ovuşdura-ovuşdura donquldadı. Xeyr, UNESCO üçün. İndi dəqiq de görüm. Onu axırıncı dəfə nə vaxt görmüsən? 4 yoxsa 5 gün əvvəl? 5. İçəri girəndə fikir verdim. Sizin burada təhlükəsizlik kameraları quraşdırılıb. 5 gün əvvəlki çəkilişə baxa bilərik. Onu barın sahibindən soruşmaq lazımdır. Aparın bizi onun yanına. Mən buradan tərpənə bilmərəm. Qız əlini uzadıb tualeti göstərdi. Tualetdən sağa dönün. Dəhlizin axırındakı qapıdır. Onlar Taliyanın göstərdiyi istiqamətə gedəndə Simon təəccübünü gizlədə bilmədi. O nə hərəkət edədin? Heç nə. Sadəcə olaraq biraz işlərin gedişatını sürətləndirdim. Bunu sizə UNESCO-da öyrədirlər? Yox, orada bizə gündə 5 dəfə namaz qılmaq öyrədirlər. Sabah əynindəki meşin gödəkçənin zəncirbəndini aşağı çəkib, iri döşlərini qabartdı. Bir dəqiqədən sonra balaca boy, üz gözünü piy basmış, ət görmüş at canavar kimi gözlərini Sabahın iri döşlərindən çəkə bilməyən, bar sahibinin səliqəsiz kabinetində oturmuşdular. Sabah bütün işvəsini, nazını işə salıb, Aron Lesbitin adlı müdürü razı salmağa çalışırdı ki, kameraların 5 gün əvvəlki çəkilişlərini ona göstərsin. Axı niyə baxmaq istəyirsiniz? Biz Markus Keşneri axtarırıq, Simon cavab verdi. O adamı nəyin bahasına olursa olsun tapmaq lazımdır. Sabah dil-dil ötürdü. Çox qədim, qiymətsiz bir əlyazmanı oğurlayıb aradan çıxıb. Məni xüsusi olaraq UNESCO-dan göndəriblər. Mütləq o əlyazmanı tapmalıyam. Mənə hələ belə iş üçün müraciət edən olmayıb. Bilirsiniz, çətin problemləri həll etmək üçün adi sözlərdən istifadə etmək daha məqsədə uyğundur. Ancaq asan problemlərin izahı çətin olur. Haqlısınız.
Lipsitin Sabahın özü, naz qəmzəsi, eləcə də gətirdiyi arqumentlər qarşısında artıq bir söz demədi. Kompüterə tərəf çevrilib kameraları idarə edən proqrama daxil oldu. Amma biraz uzun çəkəcək, tələsmirsiniz? Markus sizin bara tez-tez gəlir, özü də gələndə çox oturur. Kameranın 5 gün əvvəlki çəkilişinin sürətləndirilmiş görüntüləri başlayan kimi üçü də gözlərini diqqətlə ekrana dikdi. Stop! Qəflətən Simon qışqırdı. Lipsitin sürətli görüntünü saxlayıb normal təsvirə keçirdi. Ekranda stol arxasında oturub, enli kürək, çalsaçlı kişi ilə söhbət edən Markusun göründü. Söhbət etdiyi adam arxası kameraya oturduğundan üzünü görmək mümkün olmurdu. Birazdan çalsaç kişi süfrəçini çağırmaq üçün başını arxaya çevirdi. Mən onu tanıyıram, Simon təəccüblə səsləndi. Kimdir? Sabah gözlərini ekrandan çəkmədən soruşdu. Bilmirəm, ancaq mən onu hardasa görmüşəm. Danışdıqları eşidilməsə də hiss olunurdu ki, Markuslə onun çalsaç həmsöhbəti bir-birini yaxından tanıyır. Ara bir qəhqəhə çəkib gülür, sağlıq deyib stəkanları toqquşdururdular. Yadıma düşdü, deyə Simon qeyri-ixtiyarı səsini qaldırdı. Mən komissarlıqdan çıxanda bu adam məni izləyirdi. Onlar Arion Lepsitinə təşəkkür edib otelə sarı piyada yol getməyə başladılar. Bir müddət heç birindən səs çıxmadı. Markusun o adamla nə əlaqəsi ola bilər, deyə nəhayət Simon sükutu pozdu. Yəqin tapşırıb ki, gözünü sənin üstündə olsun. Niyə axı? Səni qorumaq üçün. Kimdən? Valideynlərinin qatillərini tapmaqda sənə mane olan adamlardan. Otelə yaxınlaşanda Sabah təklif etdi ki, gedib bir də Məsihin qapısına baş çəksinlər. Bilmək olmaz, bəlkə yenə o gecədən sənə yadına nəsə düşər. Simon etiraz etmədi. Bir qədər gedəndən sonra Simon qəflətən dayandı. İt cəmdəyi. Nə? Mən bir it cəmdəyinin üstünə işəmişdim. Niyə? Deməydim də ona görə. Batan günəşin sarımtıl şüaları altında qızılı rəngə çalan Məsihin qapısına çatanda Simon Markusu necə təxribata çəkdiyini xatırladı. Deyəsən ona sübut eləmək istəyirdim ki, ağzımdan od püskürə bilirəm. Sonra Bizet'in Carmen operasından ariyalar oxuduq. Məsihin qapısından keçmək məsələsini də mən ortaya atdım. Yadımdadır. Markus da mənə dedi ki, bu qapıdan keçmək mümkün deyil. Düz deyir də. Sabah hörülmüş divara baxıb qaşlarını çatdı. Mən deməydim, nə danışdığımı, nə elədiyimi bilmirdim. Mənə elə gəlirdi ki, bu daş qapıdan o biri tərəfə keçə bilərəm. Sonra nə oldu? Sonra səhv eləmirəmsə, Markus telefonunu çıxartdı. Kimə zəng edirdi gecə vaxtı? Zəng etmirdi, məni videoya çəkmək istəyirdi. Deməli, sənin o gecə bu qapının qarşısında başına gələnlərin videosu var? Yəqin var. Yaxşı, sonra nə oldu? Yadımdadır, sonra qapıya tərəf qaçdım. O tərəfə keçmək üçün özümü daş divara çırpdım. Sonra heç nə xatırlamıram. Bircə o yadımdadır, səhər polis şöbəsində ayıldım. Dedilər ki, məni Qübbət Əs-Səhra günbəzinin yanında tutublar. Məscidlər meydanında Carmen operasından ariya oxuyurmuşam. De ki, İslamın müqəddəs ziyarətgahını murdarlamısan da. Markus deyirdi ki, əslində Qübbət Əs-Səhra xristiyanın ziyarətgahıdır. Dəli olmusan, İslamın ən qədim abidəsidir o. Hamı elə bilir, ancaq Markus deyirdi ki, xristiyan abidəsidir. Sübut da düz 13 əsrdir ki, hamının göz qabağındadır. Harda? Günbəzin divarında yazılıb. O yazıları oxuyanda hamıya aydın olur ki, bu xristiyan abidəsidir. Necə olub ki, bu 13 əsr o yazıları heç kim görməyib? Güya bu 13 əsrdə Quranın ərəblər tərəfindən yazılmadığını görən var ki,